Toliki tezliyle toyunu görsün inşallah. Balalarını görsün. Bir de kızı olsa adını ne koyarsınız kızı olsa? Ruhi koyarsınız. Oğlum sen niye? Ben demiştim. Aslında ondan olsa istiyor ki anasının adını koyayım. Dedim ki hayatımızda bizim öyle insanlar var ki onlar da oradan bakın. Ben Ruhini 5 gündür öyle tanıyorum. Ben daha birinci Zahra'dan başlayayım. Sonra Ruhi'ye geçeyim. Benim Zahra'ya bir teşekkürüm var diyeyim niye. Bayağı illeri hanım manaf benim hakkımda danıştı. Ben bugünleri cemiyet içinde formalaşmağımda en çok da senin rolün olup diyeyim niyatım. Bizimle sen verişine iller önce bakıyorum telefonuma biri görüyorsun. Kişinin rapa 6 yıl bundan önce gelmişti verişe. İki bacı var idi. Demişler ki bizim kuklamız yoktu oyuncaklarımız. Yırdım tez Faik'e dedim ki Faik olar mı onlara gidim. Kukla alım ayakkabısı getirin verim. Getirdim kapıdan verildi. Dediler ki Zahur diye ki tolik yedmesin efler çıksın. Bak hele şeyler defelerle tekrarlandı. Yani birine bir yardım. Ve insanlar beni tanımaya başladı. Bu yakınlarda benim hakkımda bir hoşa gelmez bir video paylaştılar. Güya ki ben insanlara nes edilmişim. Ve ben gördüm ki hatta ben Almanya'da irad bildirdiler. Ben ferd olarak herkese diyebilmem ki ben bunu dememişim. Biri gördüm bu yakınlarda. Tezden 10 ömrede Almanya'da mezak geldi ki. Biz şimdi Zahur'un bizimle sana bakırız. Sen orayı yıktın. Bir hanım sen bir maat vermişti. Zahur sen hakkında çok güzel fikir bildirir. Demeli sen yakşı adamsın. Ben baktım ki demeli insan gene özü cemiyet arasında nüfuz olsun ki o teriflediği adamı ben. Hatta pislediği adamı da halk başa düşsün ki kime. Ona göre ben evvel sana teşekkürümü bildirdim. Çünkü sen Zahur olarak düzdür ben konuşu kanalda hindi falanızı işlemesem de düzdür orada işleyem alasındı. Ama ben ilk attımlarımı tanınmış attımlarımı ATV'de atmışam. Bir daha ATV rehberine teşekkürümü bildirdim ki beni davet edemeyi düzdü senin verilişinde ama yine de Ruhin de niye göre ben diyeyim çünkü Ruhin benim show business dostum olmayıp çünkü Ruhin'in ne ihtiyacı olup toya gitmeyip bir şey demeyip ama dost kimi 10 ilden çok onun sınavını geçmişim ve atam hastahanede yatağında üre ameliyatı olandı onun yanına gitmişti ben ona zeng vurdum onda ben yok idim yani dedim ki Allah bana evlat kısmet etse düz evladım yoktu. Olacak Allah'ın izniyle. Ben istemiyorum ki oğlum da olsa atamın adını koyayım. Çünkü atam atasının adını bana koyuyor. Tarih diye atamın atasının adı. Ama çok isterim kızım olsun. Çünkü bacımın atama olan sevgisini görürüm. Dilaver'in Zahur'a olan sevgisini görürüm. Kamil'in kızına olan sevgisini görürüm. Diyorum Allah bana bir evladı yetirsin. İnşallah. Kızım olsun hayatımı ona erseriyim inşallah. Yakın karşısında sonra her şey. Kızı gidip mağazadan almırlar. Kızı kere evlenersen kızın da olsun. Çöyle yiyor. Bana sen beni evlendin mi? Mehmet. Mehmet. İnşallah. Korona bitsin inşallah. Toylar başlasın. Ele ben de ilk toy ile. Tınay Bacı toy istemiyorum hiç. İsteyirem iyi. Yani mecbur diyor. Valla ben atama diyeyim ki. Ben istesem ilde bir defa toy ediyorum özüme de. Ama ben aile bir defa kurmalıyım. Bir defa kurdum ama çünkü bu yaşım var. 42'ye geçtim değil de. Yani ben isterim daha kursam aileni. Kasıp olsun ama el olsun ki beni ben kimi kabul edersin Zahur. Bilsen ben onu rahat evde koyup çıkıp gelebilirim. Çünkü bu kadar bu şeyler sen de verişinde görüyorum. Bu hayanetlerle kız gelin toydan sonra gittiğine. O kadar korkuram ki özüm suyu fırın fırın içeceğim hal hazırda. Ev iş. Oldu ev iş. Diller niye belgursan? Diller de dostum. En yakın dostum kardeşim İhsan da Allah anasına Allah rahmet eylesin. Allah rahmet eylesin. Ben İhsan'ı o kadar çok sevdim. Kardeşim bilirim onu özüme. Ve Ruhi diyerek gel bugün gidin sana onu alalım. Bir kız alalım. Diyelim koy Allah kısmet. Zorla olmaz. Atam gelsin 5 saat oynasın. Bütün mügenniler gelsin. El gözüne toy edeyim. 3 günden sonra onu da ben bastırayım özümü de istemiyorum. Allah heyri. Zövce kismet eylesin sana. Toylik o kadar ailesine. Bak atasına olan münasibetini her defa görüyor. Teşkendi bu efirde değil ben ki. Bacım büyülürse ama benim bacımın kapısı da öylecek. Ben sözümü kestirem Dilaber'in töyünde. 5 yıl bundan kabak elediğim sefleri streminde elemeyeyim. Seflerimin üstünü örtüm. Her bir insanın ayıbı var. Yani tabii, ne manada? Davakar olur, kalmakal. İsterim onları unutturumsa ama benim bacım üniversitede gelecek. Bileciler ki o benim bacımdır. İstemiyorum kimse arkası için. Ama bu kardeşi kalmakalıdır. Ben biraz değişmek istiyorum. Bir şey yakışı manada. Sağ ol. Ben istiyorum ki bir insanlar, bana göre benim bacım, anam, benim bir bacım da Almanya'da yaşıyor. Bir de görürse herden birden çıkışlar yiyorum. Sosyal şebekelerde yayılır. Oturam özümü evde ağlayırım. Diyorum ki, axı onun günahı yoktu ki mən o kardeşim. Atam belki mənim her şeyi bilmir, anam bilmir ama o gelir üniversiteye, mektebe gidiyor. Mən istemiyorum ki, mənə görə bacıma, çünkü bacı namus qeriyyətdir, mənim səhvim ola bilər. Ona göre mən istemiyorum ailemizi qatsınlar. Bəzən bir de görürsem, yazdığım şeylerde elə şeyler yazdığı aileni qatırlar ortalığa. Başa sala bilmirəm ki, ailenin
biz valideynlerimizi seçmemişik. Atam istemezdi ben gelim show business'e kalma kaldı oğlum. Nesi olsun yani ben səhvlərimi unutturmak istedim. Ben ona göre Zaur benim hakkında bir kelime hoş söz deyendi. Evde elimi kaldırıp dedim ay Allah İsa mənə dedi ki görsən nə yaxşıdır, mənə sən hörmətlisin. İstəmirəm Zaur. Bəzi show business nümayəndirə xoşlarımı gəl, onların hakkında pis yaxşı teki danışsınlar. Mən bundan depresiyaya düşürəm. Bəli, bəli. Bilir, mən bəli. Bundan depresiyaya düşürəm, mənim xalqını ağ eləyəndə. Ya da cəmaat mənim hakkında pis yaxşıdır. Çünki mən onu haqq edəmirəm. Bəli, dilim ola bilər acı olur. Fikirləşmədən nəsə deyirəm. Amma mən bacımı fikirləşirəm. Mənim sabah bacım Bakıda yaşayır. İstəmərəm, mən özümü öldürərəm. Bilsəm ki ona kimsə nəsə deyib və o depresiyaya düşüb. Çünki onun nə günahı var ki, mən o show business-dəyəm. Ona görə manaf da buna görə yanır. Mən evlərini çox başa düşürəm. Oğlu girir orada oxuyur, qızı oxuyur. Hamımız. İndi Zahir balacadır, başa düşmür. Amma sabah o da bunu danış. Ruhi niyə uşaqlarını göstərmir? Deyir, istəmirəm bu show business-ı. Yəni, indi nə mənada? Mən buranın adamı da öyrəm, deyir. Şəkilini qoyub uşağını bağlayıb dövüzü, nə olar ki? Sən də bəlli baxdan sonra dilavərə qoymayacaqsın. O uşaq deyindir. Ona görə mən tamaşaçılarımıza demək istəyirəm ki, vallah biz, mən öz adıma deyirəm, mən o qədər də pis insan deyirəm. Siz müğənnilərin bəzilərinin için tanımırsınız deyə. Mən ona görə onlara aqressiya olaram. Onlar, biz indi koronavirusda maska taxırıq. Onlar ömrü billa kamera qarşısında maskalı olurlar, zavr. Və bizi yandıran budur. Keçmiş olsun Tolikcan, bilirsən mən təşəkkür edirəm sənə. Hamımızı ki öyrətdin, təbii ki. Yox. Ürəyimdən gələnləri dedim, mən yalandan istəmirəm. İçindən gələnləri dedim, təbii ki. Allah Taala ən təbii ki deyir, həyatda insanlar var ki, başqalarının səhvinin üstündə öyrənənlər müdrik, ağıllı insanlardır. Ümumiyyətlə, öz səhvlərinin üzərinin üstündə öyrənənlər ağıllı insanlardır, amma başqalarının səhvinin üstündə öyrənənlər müdrik insanlardır. Təbii ki, biz birdən-birə müdrik ola bilmərik. Biz səhv eləməliyik, yıxılmalıyıq, durmalıyıq, yanlış elədiklərimizi hiss eləməliyik və böyüməliyik və təkrarlamadıqca artıq mükəmməlləşirik. İnsan, bəli, bu günlərim Tolikində, mənim də hamımızın günahımız var, hamımızın səhvimiz var, hamımızın yanlışımız var. Günahsız Allahdır. Günahsız bir tək Allahdır. Kimsə bir kəlmə deyə bilməz. Elə günahlar törədir. Amma ən gözəli odur ki, sən bu günahlarını, səhvlərini mən də, sən də, hamımız da zaman-zaman dərk eləyirik və bunu təkrarlamırıq. Artıq o deməkdir ki, sən müdrikləşirsən. Və Tolikin bugünkü çıxışı, bugünə qədər olan bu çıxışı, onun bir müdrikləşdiyini, artıq bişmiş bir insan olduğunu, artıq doğrudan da bir mükəmməlləşdiyinə, mükəmməlliyə doğru getdiyini hiss elətdirir. Yəni, bu çox gözəl bir şeydir. Mən keçmiş bir insan gizlətmirəm. Yəni, keç kim gizlətmirəm. Mən olduğumu da gizlətmirəm. Amma bəzən 1000 dənə yaxşı kommentin içində bir dənə pisi çıxır. Adam baxır ki, ona dedi, başa sala bilmir ki, qardaş, mən onsuz da demirəm ki, mən Şah Abbasın oğluyam. Bu da atam, bu da bacım, bu da ailəm. Yəni, bundan artıq mən nə göstərim ki, insanlar bilsin. Biz, ola bilər bugün qazanırıq, indi hamımız nə üçün seçdiyirik. Manaf da qazanıb balaları üçün, mənim də bir arzukamım olub, maşınım olsun. Yəni, biz bunun üçün yaşayırıq həyatda. Bəli. İlhamə Quliyeva bilsəydi ki, o qəflətdən öləcək, inanın ki, o bilsəydi ki, o öləndən sonra onun varidatı helə yerlərə qismət olacaq ki, o inanın ki, bütün hər şey bağışlayardı xalqa. Amma onu qəfildən Allah onun canını aldı. İnsana Allah möhlət vermir. İki şey bizdən gizlədir Allah. Bir bizə verdiyi ruzunu, bir də öləcəyimiz vaxtı. Bu iki şey Allah Taala insandan gizlədir. Doğru. Ona görə bugün bizim Allah biraz ruzumuzu çox eləyibsə, az eləyibsə, tək ki Allah xalqımıza versin. Tək ki Allah xalq... Amma buna görə bizi qınamayın. Biz neyin yiyək indi? Mən avara olmamışam. Vaxtı ikən yenə də deyirəm. Mənim qohumlarım indi mənə evlərinə çağırmasın bir çoxlarım. Mən istəmirəm burada ağlaşma qurum, Zahar. Özüm bilirsən kimlərdir, mən həmçə sərdirmişəm. Mənə hindi qohumların toy eləyəndə, yas eləyəndə mənə çağırmasınlar. Çeyrən Allah şahididir. Mən vaxtında bayırda qalanda sənin dayın arvadının hamamında gedib yatmışam. Özüm bilirsən bunu. O qız məni evinə götürdü. Mən həmşə ona görə deyirəm ki, bugün mən tolikam deyə məni qəbul eləməsinlər. Çünki mən onlara hindi o vaxt lazım olmalı idim, hindi yox. Hindi aladı. Bu insanlar məni çağırır, vardılar. Mənə hindi yiyə duranlar çoxdur. Başa düşürsən, mənə əsas lazımdır ki, mən tolik olmadığım, tarix olduğum vaxtı mənə yiyə duraydılar. Ona görə umma mənlə, papa qohumlarına diqqət. Mən səni çox istəyirəm.
Yani, yani, çok negatife köklenmeyek. Ben çok hoş oldu bugün hamınızı burada görmek. Olukcan, bilirim, bilirim. Bu içimizden gelen fikirlerdir. Bu bir terbiyeli bir andı. Maşallah. Vaktimiz çok mehduttu. Tolik, seni tebrik ederiz bir daha. 100 yaşa, yaşa, var ol, sağlam ol ve ol. Deyir, o deyir ki, iki, mahnı olmayacak da, iki dəqiqəmiz qalıbdır. Deyir, ya göründüğün kimi ol, ya olduğun kimi görün. Nə olursan ol, ama gəl. Bunu evet. Mövlana deyir. Yəni, hər nə sənsə, yetər ki, gəl, haqqa gəl, gəl. Yəni, bu ən gözəl bir məqamdır. Mən ona görə düşünürəm ki, sən elə həm göründüyün kimisən, həm olduğun kimisən. Burada oturan insanların hamısı belədir. Çünki başqa cürə mümkün deyil. Hər kimdə necədirsə, yenə də deyir, hər şeyi öz ayağından asallar. Yani herkes özü cevap verecekti Allah'ın karşısında ettiği emellere göre. Heç kim muhakimə edə bilməz. Ən böyük hakim və həkim Allahdır. Və Allah özü muhakimə eləyəcək sonucunda. Tolikin səhvi nə idi, Zaurun səhvi nə idi, Elnarənin, Manafın, Günayın və İsa'nın burada oturan hər kəsin. Üzləşəcək. Bəli. Yəni bu Allahın özünün bir tərəzisi və mizanı var. O qoyacaq hər şeyi ora. O deyəcək bunların hamısını bizə. İnşallah ki Allah yaxşımızı daha çox eləsin, artıq eləsin ki hisslərimiz orada o tərəzinin gözündə həmişə az gəlsin. Zahar, mən vallahi... də təşəkkür edirəm sənə, Günay xanıma, ATV xanamına. Fərqi yoxdur bugün Tolikin sayəsində, Tolik üçün bir iki saatlik veriliş ayırdınız. Bizi də seçdiniz yıllar, yenə mənim hər kimsin adından təşəkkür edirəm sənə. Bu diqqətə görə, həqiqətən... Gözəl oldu. Çox gözəl. Hamınıza təşəkkür edirəm. Yəni bugünümüzü də belə elədik. Bugünkü doğum günü də belə sentimental, duyğusal, belə qəşəng, belə abı havada keçdi. Bütün hissləri yaşadıq. Bütün hisslər bir arada. Əla oldu. Əla oldu. Mahnı olacaq. Mahnı olacaq. Manav, mahnı olacaq. Təşəkkür. Əla, gəlin hamınız. Nə yaxşı.